Ümumdünya Səhiyyə Təşkilatı və Türkiyəli professorların iştirakı ilə Azərbaycanda koronavirusla mübarizə tədbirləri diqqətdən keçirilərək xəstəliklə mübarizəyə dair təlim proqramı hazırlanır. Əməkdaşlarımız Azərbaycanın seçilmiş xəstəxanalarında COVID-19-a qarşı mübarizə tədbirlərini gücləndirmək üçün həyata keçirilən REACT-19 layihəsi çərçivəsində Türkiyədən gətirilən azərbaycanlı həkimlərlə həmsöhbət olub. Aprelin 17-sindən etibarən Bakının 4 xəstəxanasına ayrılaraq koronavirusla mübarizədə həyata keçirilən xüsusi layihə çərçivəsində Türkiyədən gəlmiş azərbaycanlı həkimlərin bir qrupu da məhz tədris cərrahiyyə klinikasında fəaliyyət göstərir. Onların burada fəaliyyəti nədən ibarətdir? Daha ətraflı buradakı qrupa rəhbərlik edən həkimin özündən öyrənəcəyik. Türkiyənin Hacettepe xəstəxanasından gələn Cəbrail Cəbrailov daxili və infeksion xəstəliklərin müalicəsi sayəsində fəaliyyət göstərir. 4 qrupdan birinə rəhbərlik edən həkim konsultant deyir ki, əsas məqsəd tibbi personala koronavirusun müalicəsi istiqamətində təlim keçməkdir. Eyni zamanda xəstəxananın təşkili, xəstəxananın ümumiyyətlə COVID-lə mübarizəyə hazırlıq dərəcəsi, əlavələr nələr oluna bilər, ümumdünya təcrübəsi nələr var, bunları Azərbaycan, hansılarını Azərbaycana tətbiq eləyə bilərik, bunların bir təlim planını çıxarılaraq onların icra olunması. Türkiyənin Qazi Universitetinin tibb fakültəsi xəstəxanasında infeksiya xəstəlikləri və klinik mikrobiologiya sahəsi üzrə çalışan Fidan Soltanova isə yeni klinikada fəaliyyət göstərir. İnfeksiya kontrolü haqqında burada nələr var, hansı tədbirlər olunur, onlara baxdıq. Daha sonrasında bir özümüz üçün təlim proqramı düzəltdik. Məsəl üçün, əl gigiyenasının yerinə yetirilməsi, ümumiyyətlə, fərdi qoruyucu ləvazimatların geyinib çıxarılması, xəstələrin, COVID xəstələrinin müşahidə edilməsi, müalicəsi kimi təlimləri başladıq burada, verdik. 14 gün fəaliyyət göstərdikdən sonra söz gedən həkimlərimiz rayonlardakı ixtisaslaşdırılmış xəstəxanalara yollanacaqlar. Xatırladaq ki, Türkiyədən Azərbaycana gələn 19 həkim mikrobiologiya, reanimasiya, anesteziologiya və pulmonologiya sahələri üzrə ixtisaslaşan mütəxəssislərdir. Mahmud Rövşənoğlu, Xəyyam Nizamioğlu, Rahil Bəhluzadə, ATV Xəbər.